Sala. Əməni tarix. Fransa burja inqilabı. 18-ci əsrdə Fransa müstəmləklər uğrunda inci tərə ilə mübarizə aparırdı. 7 illik müharibə adını alan mübarizədə məğlub olaraq Kanada və Bengalın əldən vermişdi. Ahirətə gələn Bourbonlar sonrası nümayəndəsi 16-cı Ludovik idarətə bacarığı olmayan iradəsiz bir şəxs idi. Bu səbəbdən dövlət işlərini həyat yoldaşı idarə edirdi. 18-ci əsrdə Fransada feodal mütləqət rejimi hakim idi. Təsərrüfat orta əsr feodal qaydaları ilə idarə olunurdu. Kəndlilər toyucu, can vergisi, talya adlanan dövlət vergisi ödəyər biyərə gedirdilər. Kəndlərdə yardarlılıq sistemi hökm sürürdü. Sənaye və ticarət canlanmış, xüsusən xarici ticarət genişlənmişdi. Lakin daxili ticarətin Sənayenin inkişafına mane olan bir sıra amillər var idi. Bunlara əhalinin silklərə bölünməsi, daxili gömüc müanələri və ölkə daxilindəki feodal qaydalarını aid etmək olar. Silklər arasındakı münasibətlər. Hər iki silkin tərkibində olan ruhanlar və zadəcanlar vəklərdən azlıq olmuşdular. Ali vəzifələri yalnız zadəcanlar tuta bilərdilər. Dövlətin bütün vergilərini əhalinin təksiratını təşkil edən üçüncü silk ödəyirdi. Bujaziya, xırdı tacirlər, səhətkarlar, fəhlələr, kəndlilər buraya daxil oldular. Onların siyasi hüquqları yox idi. Üçüncü silkin nümayəndələri sirkin üstünlüşərə ləğv edilməsinə, monarxiya quruluşunun yumşadılmasına çalışırdılar. İqtisadi cəhətdən güclənən bujaziya siyasi idarəçilikdə rolunu artırmağa çalışır, azad sahibkarlığa mane olan feydə qaydarlarına qarşı çıxırdı. Feodal qaydalarına əsasən ilinsar hüququ, ağır vergilər, səx qaydələri və sirki vəci sistemə daxil idi. Feodal mütləq sisteminə qarşı çıxan fransız burjuasiyası artıq mübarizəyə hazır idi. Kəndlilər, sənətkarlar və fəhlələr bu mübarizədə burjuanın tərəfində idilər. Rejimdən narazı qalan zadəgan və ruhanlərin bir qismi də islahatlar keçirilməsini istəyirdi. 1789-cu ilin əvvəlində ölkədə iqtisadi böhran inqilabı şəraitini daha da kəskinləşdirdi. Kral 16-cı Ludovik mütləqəti böhrandan çıxarmaq məqsədi ilə vergisi sistemində dəyişiklik etmək istədi, lakin əyanların müqaviməti ilə qarşılaşdı. Kral vəziyyətdən çıxmaq üçün çoxdan çağrılmayan, 1614-cü ildən bəri çağrılmayan başlıqları çağırma qərarına gəldi. 3-cü silkin burada təmsilçiliyini 2 dəfə artırdı. 1789-cu il mayın 5-də Versal sarayında başlar öz işinə başladı. Kral yeni vercənin təsdiq edilməsini tələb etdi. Lakin 3-cü silkin nümayəndələri kral və digər 2 silkin təklif etdiyi qaydaları qəbul etmədilər. Onda başlıqlardan çıxaraq özlərini vəzifəsi ölkənin yeni konstitusiyasını təsis etməkdən ibarət olan Parlament, yəni Milli Məclis elan etdirlər. Kral parlamenti zor gücünə buraxmaq üçün qoşunları Paris və Versalə gətirməyə başladı. Buna cavab olaraq Parisdə xalq qütülləri Milli Qvardiya yaratdılar. 14 iyulda mütləqətin dayaqı olan Bastiliya qalasını ələ keçirdilər. Bastiliyanın tutulması ilə Fransada inqilabı dəyişikliklər dövrü başladı. Fransa burjonqluğu 1789-1794-cü illəri əhatə edir. İnqilabın əsas vəzifəsi kralın mütləq hakimiyyətini və feyodal qaydaları ləğv etmək idi. Fransa burjonqluğu bir neçə mərhələdən ibarətdir. 1-ci mərhələ 1789-1792, 2-ci mərhələ 1792-1793, 3-cü mərhələ isə 1793 və 1794-cü illəri əhatə edir. Fransada iri torpaq sahiblərinə qarşı kəndlilərin üsyanı başladı. Üsyançıları dəstəkləyən parlament 1789-cu il avqustda feodal imtiyazlarının və kilsə vergisinin ləğv olunması barədə dekret verdi. İnsan və vətəndaş hüquqları bəyanatını qəbul etdi. İnsan və vətəndaş hüquqları haqqında bəyanat ABŞ istiqlal bəyanatı əsasında tərtib edilmişdi. Vətəndaşlara söz, vicdan, mətbuat azadlığı və hər hansı bir zülmə qarşı müqavimət hüququ verən bəyanatnamə xalqı hakimiyyətin yeganə mənbəyi hesab edirdi. Silki imtiyazları və mütləqiyyəti rədd edən bəyanamə mülkiyyəti toxunulmaz və müqəddəs elan edirdi. 1791-ci il sentyabrında ölkənin ilk konstitusiyası qəbul edildi. Fransa konstitusiyası monarxiyaya elan edilirdi. Ahalı tərəfindən seçilən andılar məhkəməsi yaradıldı. Konstitusiyaya əsasən kral dövlətin və icra edici hakimiyyətin başçısı oldu. Nazirlər onların vəzifəyə təyin edən kral qarşısında məsuliyyət daşıyırdılar. Ölkə inzibati cəhətdən departamentlərə bölündü. Seçki hüququ yalnız vergi ödəyən adamlara verilirdi ki, yəni seçki sənzi tətbiq edildi. Konstitusiyaya əsasən qanunverici məclisə seçkilər keçirildi. İri burucraziya və böyük torpaq sahibi olan zadəcanlar məclisdə üstünlük təşkil etdilər. Gironde departamentinə olan nümayəndələr məclisdə daha çox nüfuz qazandılar. 1792-ci ilin fevralında Fransa da inqilabı boğmaq üçün İngiltərənin səyi ilə Avstriya və Prussiya koalisiyası yaratdılar. Fransaya hərbi müdaxilə başladı. Məclis "Vətən təhlükətedir" çağırışı ilə xalqa müraciət etdi. 1792-ci ilin avqustun 10-da Parisdə baş vermiş isyan nəticəsində kral sarayına hücum edib sarayı aldılar və kral taxtdan devrildi. Bununla da Fransa burjuya inqilabının ikinci mərhələsi başlandı. Bundan sonra qanunverici məclis kralı hakimiyyətdən kənara çıxararaq həbs etdi. Milli konventə səciyə təyin edərək Əmlak Senisini dəvət etdi. 1792-ci ilin sentyabrında Parisdə işə başlayan Milli Konventin qərarına əsasən kral haqqiyyəti ləğv edildi və ölkədə monarxiya devrildi. Fransa respublika elanı olundu. Fransada 1-ci respublika 1792-1804-cü illəri əhatə edir. Milli Konventdə üstün mövqeyə malik janjuristlər respublika müvəqqəti halçıbaxı Kral hakimiyyətin bərpasını istədilər. Bunlardan fərqli olaraq Yakobinlər isə kralın məhkəməyə verilməsini və tərəfdarlarının cəzalandırılmasını tələb edərək daha radikal mövqeyə tuturdu. Yakobinlərin inadlı mübarizəsi nəticəsində Milli Konvent kralı muhaqimə etdi. 1793-cü ilin yanvarında kral edam olundu. Kralın edam olunması həm ölkə daxilində, həm də ölkə xaricində bir məna ilə qarşılanmadı. Konventdə Jakobinslərlə Girondistlər arasında gedən kəsici mübarizə Jakobinslərin qələbəsi ilə nəticələndi. 1793-cü ilin iyun ikincisində Jakobinslər çevriliş edərək hakimiyyətə gəldilər. Bununla da Fransa burjuya inqilabının üçüncü Jakobin diktatoriyasının mərhələsi başlandı. Jakobin diktatoriyası dövründə 1793-cü ilin iyununda Konvent yeni konstitusiya qəbul etdi. Fidal verici və müxalifətlərin tamamıyla əvəzsiz ləğv edilməsi haqqında dekret verdilər. Kəndlər toba mücəttisi oldular. Hərbi tribunal təsis edildi. Əks inqilabçılara qarşı sərt qanunlar qəbul olundu. Xüsusilə vətəndaş həyat edən zabitlərə edamı ciliyotun maşını ilə icra edilirdi. Jakobinitlər arasında kəsilməşən fikir ayrılıqları onların hakimətini zəiflətdi. Bundan istifadə edən rəqibləri 1794-cü il iyulun 27-sində çevrilərək Jakobinitlərin hakimətini dəvirdilər. Fransa burjua inqilabı başa çatdı. Fransa burjua inqilabının əhəmiyyəti. Əvvəlki inqilablardan fərqli olaraq feyodal mütləq sistemini tam aradan götürən yeganə burjua inqilabı idi. İnqilabın qələbəsi Fransa da kapitalizmin inkişafının sürətlənməsinə səbəb olmuşdu. Üm dünya tarixinin sonrakı gedişinin dəyişməsinə ciddi təsir göstərdi. Təşəkkürlər.